Salam, hər vaxtınız xeyir olsun uşaqlar. Deməli, modal sözlər haqqında danışacağıq və nidalar haqqında danışacağıq. Modal sözlər danışanın ifadə etdiyi fikrə öz münasibətini bildirir. Yəni, modal sözlərdə hər hansısa bir fikir vardır və o fikri müxtəlif formalarda münasibət bildirsən. Ya o fikri, danışan fikrini təsdiq edirsən, ya danışanın fikrini inkar edirsən, ya ona öz münasibətini bildirirsən və yaxud da ki, təəssüf hissinə yanaşıb ya da güman şübhə formasına yanaşırsan. Modal sözlər nitq hissələrində modal söz kimidir, amma sintaktikdə isə biz öyrənəcəyik ara söz kimi. Sadəcə ara sözlə modal sözün fərqi ondan ibarətdir ki, modal sözlər sözlərdən ibarət olduğu halda, amma ara sözlər söz birləşməsindən də ibarət ola bilir. Nəzərə alsaq ki, biz modal sözü keçənə qədər qətiyyən söz birləşmələrini keçməmişik və bu zaman hansı söz birləşmələrindən danışa bilərik ki, modal sözdən. Amma ara sözləri keçərkən artıq biz orada söz birləşmələrini keçmişik və bu zaman rahatlıqla ara sözlərdə söz birləşmələrini işlədə bilirik. Sözlərin qurulursa, modal sözlər qurulursa ya sadə olacaqdır, ya mürəkkəb olacaq. Bilirik ki, köməkçi hissələrində düzəltməli olmur, çünki onlarda söz düzəldici şəkilçi yoxdur. Və bilirik ki, köməkçi hissələrinin yalnız qrammatik mənası olur. Modal sözlər qrammatik baxımdan heç bir cümlə üzvü ilə sintaktik əlaqəyə girmir. Məna növləri var. Təsdiq bildirənlər, güman şübhə bildirənlər, təsdiq bildirənlərin ikinci adı əminlik bildirənlərdir. Güman şübhə bildirənlər, bənzətmə və ya müqayisə bildirənlər, təəssüf bildirənlər, fikrin mənbəyini bildirənlər, nəticə və ümumiləşdirmə bildirənlər. Təsdiq bildirənlər, yəni əminlik bildirənlər, doğrudan da, doğrusu, şübhəsiz, şəksiz, doğrusu, sözsüz, doğrudan da, düzdür, düzü tipli sözlərlə işlənir. Buradakı şübhəsiz və şəksiz sözü sizin ağlınızı qarışdırmasın ki, bu güman şübhədə işlənə bilərmi? Xeyr. Əminlik o deməkdir ki, mən fikrimi dəqiqliklə, əminliklə çatdıra bilirəm. Dəqiqliklə çatdıra bilirəm. Məsələn, deyirəm ki, düzdür. Mən səni gözləyirdim. Baxın, bu dəqiq olan bir şeydir da, mən səni həqiqətən də gözləyirdim. Və yaxud da şübhəsiz. O, bizi daha yaxşı başa düşür. Və yaxud da ki, şübhəsiz. O gün gəlib çatacaqdır. Yəni, biz buna şübhə ilə yanaşmırıq. Biz buna əminliklə deyirik. Yəni, məna növlərinə doğrudan da işlənəndə diqqət edin. Mən artıq dəqiqliklə deyirəm ki, hə, bunlar artıq əminlik bildirən, yəqinlik bildirən modal sözlərdir. Sonra ikincisi, güman şübhə bildirən modal sözlər vardır. Güman şübhə bildirən modal sözlərdə isə bir balaca bir məsələyə, hər hansısa bir məsələyə şübhə ilə yanaşırsam. Gərək ki, görünür, ehtimal, bəlkə də, gümançı, demə, olmaya, deyəsən, görəsən, olsun ki, bu tipli sözlər güman şübhə bildirən modal sözlərdir. Mən təbii ki, hamısını yazmıram. Bunların hər biri güman şübhə bildirən modal sözlərdir. Məsələn, deyirəm ki, görəsən o bu gün gələcək. Baxın, bura şübhə ilə yanaşıram. Artıq mən bura əminliklə gəlir deyə bilmərəm. Doğrudan da o bu gün gələcək. Baxın, əminliklə dedim burada. Amma görəsən o bu gün gələcək. Düzü, bu məsələ biraz məni narahat edir. Yəni, mən biraz şübhəli yanaşıram. Görəsən, bu məsələ doğrudan da necədir? Üçüncüsü, bənzətmə, müqayisə bildirən modal sözlər. Bəzən bənzətmə, bəzən isə müqayisə bildirən modal sözlərdir. Elə bil, sanki, elə bil ki, güya, bu tipli sözlər bənzətmə və müqayisə bildirən modal sözlərdir. Məsələn, deyirəm, güya özü nə edə bildi ki? Güya, özü nə edə bildi ki? Və yaxud da deyirəm, elə bil, mən bu filmi haçansa görmüşəm. Buna nə etdim? Yəni, bu bənzətdim. Bu filmi digər filmə bənzətdim. Dördüncüsü, təəssüf bildirən modal sözlər. Təəssüf bildirən modal sözlər adından da göründür ki, təəssüfçi, əfsusçi, təəssüf tipli sözlərlə, heyfçi tipli sözlərlə düzəlir. Heyfçi, mən bu gün onu görə bilmədim. Burada nə etdim? Təəssüf hissi keçirdim. Əfsus ki, bizim planımız baş tutmadı və s. Fikrin mənbəyini bildirən modal sözlər. Fikrin mənbəyini bildirən modal sözlər. Bu zaman biz əvəzliklərə, şəxs əvəzliklərinə və bir sıra isimlərə cacə şəkilçisi artırmaqla yaradacağıq. Yəni, məncə, səncə, bizzə və yaxud da
və yaxud da isimlərə fikrimcə, zənnimcə, bu tipli sözlər isə fikrin mənbəyini bildirəndir. Daha mənim fikrimcə, atalar demişən, məsələn, zənnimə görə, bu tipli sözləri qətiyyən gedib də fikrin mənbəyi bildirən modal söz kimi götürməyin. Onlar ara sözdür. Məncə bu iş öz həllini tapacaq. Bax, öz fikrimi irəli sürürəm. Səncə biz nə etməliyik? Yəni, sənin fikrini soruşuram. Fikrin mənbəyi dedikdə fikrin, sənin düşüncən nədir bu barədə? Sonuncusu isə nəticə ümumiləşdirmə bildirən modal sözlərdir. Nəticə ümumiləşdirmə bildirən modal sözlər nəhayət. Deməli, demək, xülasə, ümumiyyətlə, beləliklə, qısası, müxtəsər, qərəz və əl-qərəz sözləridir. Məsələn, deyirəm ki, əl-qərəz. Bu məsələ indi necə olacaq? Yəni, nəticəni soruşuram. Nəticəni. Mən nəticəni soruşuram ki, əl-qərəz, bu məsələ artıq necə olacaqdır? Yəni, bu yekini göstər görüm və ümumiyyətlə, biz bu məsələnin sonuna qədər getməliyik və yaxud da beləliklə sizin də hər hansısa bir probleminiz aradan qalxmış oldu. Modal sözlərdə durğu işarələrini gəldikdə, bənzətmə və müqayisə bildirənləri çıxmaq şərti ilə qalan hər birində vergül məsələsi var. Yəni, modal söz cümlənin əvvəlindədirsə özündən sonra. Cümlənin ortasındadırsa hər iki tərəfdən. Yox, əgər cümlənin ən sonunda gəlibsə, o zaman modal sözdən qabaq vergül işarəsini istifadə edəsiniz. Amma elə bil, sanki, güya, elə bil ki, bu tipli sözlərdə isə vergül qətiyyən işlənməz. Diqqət edin hər bir zaman modal sözlərdə vergül məsələsinə. Birdən gələr, məsəl üçün, sizə belə bir cümlə işlədər ki, o məncə səni çox istəmir. Yəni, burada əgər vergül vardırsa, sən deyəcəksən ki, burada özür istəyirəm, modal sözdür. Məncə səni çox sevmir. Və yaxud da çox sevir yazın. Əgər burada vergül yoxdursa, deməli, burada işlətdiyimiz cacə qoşmadır. Məsələn, o mən qədər səni çox sevir. Mən cacəni qədərlə əvəz edə bilirəmsə, bu zaman rahatlıqla deyirik ki, buradakı məncə sözü əvəzliyə qoşulmuş qoşmadır. Yox, əgər burada vergül görürəmsə, bu zaman fikrinin mənbəyini bildirən modal sözdür işlənibdir. Modal sözlərin də eyni ilə digər nitq hissələri ilə fərqləndirilməsi var, yəni amonimliyi vardır. Məsələn, xülasə, qərəz və nəhayət sözləri həm modal söz kimi işlənir, həm də ki, isim kimi işlənir. Əgər desəm ki, məsələn, xülasə yazıldı. Fərq yoxdur, sözün xülasəsi yazıldı. Hətta söz birləşməsində də işlənə bilər. Bu zaman siz bunu isim kimi işlədəsiniz. Amma xülasə, sənin fikrin nədir dedikdə modal söz kimi işlənir. Səninlə mənim aramda nə qərəz ola bilər dedikdə bu isim kimi işlənir. Amma qərəz, sözünün canı nədir? Onu de, yekunlaşdır. Artıq mən burada nə etdim? Bunu mən modal söz kimi işlətdim. Əgər yəni bu sözlərdə yadınızda qalsın, vurğu ilk hecəyə düşürsə modal sözdür. Xülasə, qərəz, nəhayət birinci hecəyə düşürsə bu zaman modal sözdür. Yox, əgər sonuncu hecəyə gəlib düşürsə bu zaman isim olacaqdır. Sonra doğrusu, düzdür, doğrudan, doğrudur, düzü, şübhəsiz, sözsüz, hamısını yazmıram, yaxşı. Bu tipli sözlər həm sifət olur, həm modal söz. İndi deyəsiniz ki, doğrusudan sonra isim işlədə bilmirəm axı. Bu necə ola bilər ki, bu həm sifət olsun, həm isim olsun. Nəzərə çatdırım ki, burada işlənən sonuncu şəkilçi ismə aid şəkilçidir və isim sifətlərdə isə isimləşmə olduğu üçün rahatlıqla deyirik ki, bu söz sifətdir. Yəni, doğru söz. Yəni, sözün doğrusu adamı yandırır. Sadəcə substantivləşib, sifət xüsusiyyəti daşıyıbdır. Yəni, mən burada rahatlıqla doğru söz deyə bilərəm. Düz adam deyə bilərəm. Sadəcə yenə də burada isim xüsusiyyətini, ismə aid olan şəkilçi daşıyıbdır. Düzdür. Mən sizi yaxşı başa düşürəm desəm, modal sözdür. Amma sizin dediyiniz məsələ düzdür desəm, artıq burada modal söz yox, burada artıq sifət kimi işlənəcəkdir. Sonra zərf və modal söz kimi işlənən vardır. Şübhəsiz,
Sonra yaxşı və müxtəsər. Yaxşı və müxtəsər. Müxtəsər. Aha. Deməli, məsələn, əgər desəm ki, o bu məsələyə şübhəsiz yanaşdı. Hansı tərzdə yanaşır? Zərfdir da bu. O yaxşı danışır. Zərfdir da bu. Müxtəsər cavab verdi. Yenə də zərfdir da bu. Müxtəsər. Sizin fikriniz nədir? Modal sözdür. Yaxşı. Bəs nə edək? Modal sözdür. Şübhəsiz. Sizin məsələ həll olunacaq. Bu da modal sözdür. Və feil və modal söz kimi işlənənlər hansıdır? Deyəsən, düzdür. Baxın, burada da düzdür sözünə istifadə etmişdik. Sifət kimi. Məsələn, desəm ki, məsəl üçün deyirəm, kitabları masanın üzərinə düzdür. Burada feildir. Düzdür. Mən sizi yaxşı tanıyıram. Bu modal sözdür. Və yaxud da sizin dediyiniz sözlər düzdür. Burada isə sifət kimi işlənəcəkdir. Demək, deməli, olmaya, görəsən. İndi ola bilər ki, deyirsiniz ki, olmaya sözünü necə işlədə bilərik? Məsələn, deyirəm ki, gün gələ, onun da, məsələn, pis günü olmaya. Bu zaman sən bunu feil kimi işlədəsən. Amma olmaya siz ona hələ də bağışlamamısınız. Desəm, bu isə modal söz kimi işlənir. Sonda isə məncə sözü, qoşma və məncə və əsasən sözü, qoşma və modal söz kimi işlənməsi. Burada izah eləmişdim. Məncə səni çox sevir. Əgər vergüllə isə modal sözdür. Mən qədərlə vergülsüzdürsə, qədərlə əvəz edə bilirsənsə, bu zaman qoşmadır. Əsasən dedikdə, deyilənlərə əsasən danışıram desəm, bu zaman modal qoşma kimi işlədəcəm. Əsasən o səhərlər dərsə gedəndə yuxulu olur. Bu zaman isə modal söz kimi işlənəcək. Bu modal sözünüz.